Bu həftə COP29-dan sonrakı həbslərdən. Qərbin diplomatlarının Bakıda hökumətə çağırışından və Azərbaycan-Ermənistan sülh sazişi layihəsindən danışırıq. Beləliklə başlayaq. Hələ aylar öncə beynəlxalq insan haqları qurumları xəbərdarlıq edirdilər ki, Bakıda BMT-nin COP29 iqlim konfransından sonra hökumətin tənqidçiləri qisasla üzləşə bilərlər. Bu həftə həmin narahatlıqlar qismən təsdiqlənmiş kimi göründü. Həftənin əvvəli Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli həbslə deyil, pul cərməsi ilə cəzalandırıldı. Lakin AXCP liderinin məhkəməsi üçün gələn partiya üzvlərinin bir qismi saxlanıldı. Onlardan ikisi 5 və 30 sutka həbs edildi. Bəzi fəallar döyüldüklərini dedilər. Sahibə verməyə elə 2-3 dəqiqə idi başlamışdı ki, polislər başladı bizə hücum eləməyə, zorakılıq eləməyə. Hamımızı bir-bir yerdə asfaltda döyüb PPX-yə əyləşdirdilər, post patrula. Post patrula qoymamışdan qabaq yerdə məni, deməli, 5-6 polis qollarımdan tutmuşdu, belə yerə uzadaraq ağzı üstə, arxadan üzünü görmədiyim bir neçə nəfər hiss eləyirdim, yumruqla, təpiklə başıma vururdular möhkəm. Həftənin ortasında narkotiklə şərləndiyini deyən birinci qrup əlil, Famil Xəlilov ev dustaqlığına buraxıldı. Ancaq elə həmin gün insan haqları müdafiəçisi Rüfət Səfərov saxlanıldı və barəsində 4 aylıq həbs qət imkan tədbiri seçildi. Hüquq müdafiəçisinin özü və yaxınları iddia edirlər ki, onun həbsinə bu yaxınlarda ABŞ-da veriləcək mükafat səbəb olub. Bu hadisəni mən gözləyir, ailəmiz gözləyirdi. Nədən? Sual belə bilərsiniz, nə üçün? Çünki Rüfət balamı Amerikadan səfirlikdən çağırmışlar ki, ona mükafat versinlər. İnsan haqlarını müdafiə etməyə görə, dürüst, dəqiq işlədiyinə görə. Ona görə də mən gözləyirdim ki, bunu belə əngəlləyib şər böhtan atacaqlar. Rüfətin adına heç bir şey yoxdur. Torpaq alveri nədir, torpaq satqısı nədir? Ayıbdır, məlumatı düzgün çatdırın. Bu həftə həm də Azərbaycandakı 4 qərb diplomatı, ABŞ, Britaniya, Avropa Birliyi və İsveçrə səfirlərinin Azərbaycan hökumətinə çağırışı ilə yadda qaldı. Lakin onların çağırışına Azərbaycan Xarici İşlər Nazirliyindən sərt cavab verildi. Bu bəyanatlar Azərbaycan məhkəmə sisteminin müstəqilliyinə açıq şəkildə zərbə vurmaq cəhdidir. İstintaqın gedişinə və məhkəmə prosesinə müdaxilə hüququ dövlətin təməl prinsipi olan qanunun aliliyi ilə ciddiyyət təşkil eləyir. Gerçəkləşən həbslər fonunda bir neçə ictimai fəalın da ölkədən çıxışına stop qoyulub. Siyasi Menecment İnstitutunun rəhbəri Azər Qasımlının da ölkədən çıxışı qadağan edilib. O, son günlər baş verənləri Azərbaycanı diktaturaya aparan son addımlar kimi xarakterizə eləyir. Çünki Azərbaycan iqtidarı Rusiyadan yana öz geopolitik seçimini edibdir və öz yerini avtoritarlar klubunda tutubdur və Rusiyanın tam nəzarəti altındadır. Ona görə də Azərbaycanda bütün demokratik institutları yox etmək, medianı, azad medianı, qeyri-hökumət təşkilatları, müxalifət hamısını qapatmaq, danışan ağızları bağlamaq və bununla da ölkəni SSRİ vaxtında necə idarə edirdilərsə, hər şey nəzarət altında, eyni vəziyyəti Azərbaycana qaytarmaq istəyir. Artıq Azərbaycan sadəcə tək adamlıq sistemi deyil, artıq Azərbaycanın diktaturaya keçməsinə yarım addım qalıbdır. Hakimiyyət təmsilçiləri isə ölkənin Rusiyanın xeyrinə geopolitik seçim etməsi fikirlərini qəbul etmirlər. Onların fikrincə, Azərbaycanın xarici siyasətini onun milli maraqları müəyyən edir. Bu həftə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Maltada ATƏT tədbiri çərçivəsində görüşüb baş tutmadı. Hakimiyyətə yaxın saytlar yazdılar ki, Bakı ABŞ dövlət katibi Antony Blinkenin təklifindən imtina eləyib səbəb kimi də Biden administrasiyasının Azərbaycanla bağlı qərəzli siyasəti göstərildi. Milli Məclisin hakim Yeni Azərbaycan Partiyasından deputatı Hikmət Babaoğlu Turana açıqlamasında deyib ki, sülh sazişi ilə bağlı razılaşdırılmayan məsələlərdən biri ATƏT-in Minsk qrupunun ləğvidir. Bakı bu məsələni qaldırıb, Yerevandan oxşar bəyanat səslənməyib. Digər məsələ isə tərəflərin beynəlxalq məhkəmələrə müraciət etməməsidir. Sülh müqaviləsi imzalanandan sonra tərəflər uzun müddət bir-birlərinə qarşı iddialar qaldıracaqlarsa, o zaman sülhün pozulması ehtimalı gündəmə gələ bilər. Bakı heç bir vasitəçiliyə üstünlük vermir.
Çünki sülh danışıqlarının uzun müddətli olması üçün tərəflər mətni könüllü şəkildə qəbul etməlidirlər, hansısa vasitəçinin təzyiqi yaxud israrı ilə yox. Siyasi Menecment İnstitutunun rəhbəri Azər Qasımlı isə fərqli düşünür. Onun fikrincə nə qədər ki, Rusiya bölgədə söz sahibidir, Bakı Moskvanın regionda yeganə müttəfiqidir, sülh sazişi imzalanmayacaq. Azər Qasımlı iqtidarın Qarabağ mövzusunu maksimum uzadaraq ictimaiyyətin diqqətini digər vacib məsələlərdən yayındırmağa çalışdığını bildirir. Qarabağ işğaldan azad olunubsa, 7 rayon işğaldan azad olunubsa, Azərbaycan artıq ərazi bütövlüyünü bərpa edibsə, nəyə görə biz təhsildən danışmırıq, nəyə görə biz səhiyyədən danışmırıq, nəyə görə biz sosial müavinətlərdən, problemlərdən, sosial problemlərdən, iqtisadi böhrandan, o cümlədən də iqtisadi azadlıqların olmamasından, inhisarlardan iqtisadiyyatda və digər mövzularda danışmırıq. Hər zaman bu Qarabağ mövzusunu ortaya atırlar, hər zaman da bu bitməyən bir mövzuya çeviriblər bunu. Necə ki, vaxtilə deyirlər ki, Qarabağ boyda dərdimiz var, indi yenə eyni dərd davam etməkdədir sanki. Bax, bu hakimiyyətə ölkəni talamaq üçün lazım olan bir mövzudur ki, bunu istifadə edirlər. 2020-ci il 44 günlük müharibədən sonra Azərbaycanla Ermənistan arasında sülh danışıqları başlasa da, hələlik yekun nəticə əldə olunmayıb. Bakı və Yerevan buna görə bir-birini suçluyur. Bununla belə tərəflər sülh müqaviləsi mətnində əhəmiyyətli irəliləyişin əldə olunması məsələsində həmfikirdilər. Bu həftəlik bu qədər.